Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün sizə TikTokdan necə pul çıxarmaq və TikTokdan necə pul qazanmaq lazımdır, bunun yollarını ətraflı olaraq deyəcəm. TikTok yalnız PayPal hesablarına vəsait yönəldə bilir. Bir hesabınız yoxdursa, mütləq qeydiyyatdan keçməlisiniz. Təqdim etdiyiniz bütün məlumatların düzgün olduğundan əmin olun. Kredit kartı məlumatlarınızı və ünvan formanızı yoxlayın, sonra göndərin. TikTokdan pul çıxarmağın əsas qaydalarını deyəcəm. Minimum $100 olmalıdır. Yəni, bu deməkdir ki, $100 az bir şey çıxara bilməyəcəksiniz. TikTok çəkilmə tələbinizi yalnız hesabınızda 100 ABŞ dollarından çox olduqda qəbul edəcəkdir. Maksimum gündəli limit $1000. Gündə yalnız $1000 pulu TikTok hesabınızdan PayPal hesabınıza çıxara bilərsiniz. TikTok hesabınızda deyək ki, $3400 varsa, ilk 3 gün ərzində $1000, qalan hissəsi isə 4-cü gündə çəkərək 4 gün ərzində pulunuzu çəkə bilərsiniz. TikTokdan pul çəkmək çox asandır, yəni cəmi bir neçə saniyə çəkir. Bunlar üçün nələr etməlisiniz? Birinci tətbiqi açırsınız, sonra sağ üst küncdəki 3 nöqtəyə tıxlayırsınız və orada cüzdan var. Cüzdama vurursunuz, sonra orada cashout var. Cashout-a vurursunuz və artıq PayPal hesabınızda olmalısınız. Unutmayın ki, yalnız TikTok hesabınızda 10.000-dən çox sikcə olduqda nağdlaşdırma edə bilərsiniz, yəni 100 ABŞ dolları. TikTok tətbiqi sizdən heç bir transfer haqqı tələb etmir, lakin PayPal üçün ödəməlisiniz. Hesabınızın qeydiyyatdan keçdiyi ölkədən asılı olaraq, PayPal sizdən hər pul köçürməsi üçün məbləğin 3,8-i qədər faiz tuta bilər. %500-dən yuxarı transferlərdə biraz daha azdır. PayPal hesabınızdan bank hesabınıza köçürmək üçün $5 ödəməlisiniz, mütləq. Sual oluna bilər ki, pulun köçürülməsi üçün nə qədər vaxt lazımdır? Yəni, təcili ehtiyacınız varsa, TikTokdakı pulunuza ümid etməyin. Tətbiqdən geri çəkilmə müraciətinizi nəzərdən keçirmək 15 günə qədər davam edir. Yəni, bunun təhlükəsizlik səbəbi ilə olduğunu söyləyirlər. Pulunuzun PayPal hesabınızda mövcud olmasına qədər 21 gün çəkə bilər. Vəsaiti PayPal-dan bank hesabınıza çıxarmaq istəyirsə, ən azı bir gün daha gözləməli olacaqsınız. Bir də sual oluna bilər ki, TikTokda nə qədər pul qazana bilərəm? TikTokda pul qazanmaq asan deyil, çünki yaradıcı olmalısınız. Daha da əhəmiyyətlisi, təsir göstərici olmaq üçün geniş bir auditoriyaya ehtiyacınız var. Biraz pul qazanmağa başlasanız da, əlaqədə qalmaq və sabit tempdə keyfiyyətli məzmun yaratmaq lazımdır. Ancaq bunu böyük etsəniz, çox pul qazana bilərsiniz. Məlumatlara görə ən yaxşı 10 ifaçı 2016-cı ildə yalnız 2 həftə ərzində orta hesabla $46,000 pul qazanır TikTokda. Bu o deməkdir ki, TikTokdan çox şey edə bilərsiniz, əgər edə bilirsinizsə. İzlədiyiniz üçün təşəkkür edirəm, hər birinizə uğurlar, bol şanslar.